BP şirkətinin Azəri Çıraq Günəşli yatağından çıxardığı və Azərbaycana pulsuz verdiyi 185 milyard kubmetr səmt qazını hakimiyyət xalqa pul ilə satır. Bu sözleri Kanal 13-ə müsahibəsində Azərbaycan Demokratik Rifah Partiyasının sədri Quba Dibadoğlu deyib. Partiya sədri bu miqdarda qazın 15 il Azərbaycan iqtisadiyyatını pulsuz təmin edə biləcəyini deyib. Baxın bunlar insanları necə aldadır. Pulsuz qazı belə xalqa baha qiymətə satırlar. Əsasları da odur ki, dünya bazarında qiymət artıb deyə Quba Dibadoğlu əlavə edib. Ən dəhşət sondan ibarətdir ki, Rüfət bəy, bu qazı Azərbaycan hökumətinə pulsuz verirlər. Hökumət də bizim başımızı alladır və yalandan izahat verir. Hətta belə deyək ki, qiymət artımı ilə bağlı zərurətə əsaslandırmaq üçün yazır ki, Azərqaz İstehsal Birliyinin məsrəfləri, xərcləri, yəni ki, onun gəlirləri ilə müqayisədə daha çoxdur. Belə çıxır ki, zərərlə işləyirlər. Bu qədər əhalidən qaz pulu yığırlar. Yenə də yazırlar ki, Azərqaz zərərlə işləyir. Nəyə görə zərərlə işləyir? Azəri Çıraq Günəşli yatağının hasilatından 540 milyon ton neft çıxarılıbdır və 185 milyard kubmetr də sənd qazı çıxarılıbdır. 185 milyard kubmetr sənd qazını BP Azərbaycan hökumətinə pulsuz verir. 185 milyard kubmetr sənd qazı Azərbaycanın hazırki orta illik qaz istehlakı ilə 15 il 3 aya bəs edir, pulsuz olaraq. Əhalinin, demirəm, bir tövbə iqtisadiyyatını deyirəm, 12 milyard kubmetrdir. Yəni 185-12 milyarda birində 15,4 düşür. Baxın, ya adamları aldadırlar və bu qədər pulsuz pullara verilən qazı da bizə baha qiymətə satırlar. Əsaslar da nədir? Dünya bazarında qazın qiyməti bahalaşıbdır. Və dünya bazarında qiyməti bahalaşan ölkələr Avropadır, Britaniyadır. Buradakı əmək haqqı, buradakı yaşayış standartları Azərbaycanda varmı? Bir də ki, bütün Avropa ölkələrinin hamısında qaz hasili olun buraxı, Avropa ölkələri qazı ithal edirlər. Biz özümüz qazımızı hasili edirik, özümüz qazımızı hətta Türkiyə satırıq, Avropaya satırıq, digər ölkələrə satırıq. Yəni ki, bir qaz ixracat edən ölkəyik və bu baxımdan da bu qədər baha qiymətə qazı əhaliyə satmaq təbii ki, yalnız və yalnız soyğuculuq siyasətinin nəticəsidir. Və bu pulların sonra soraqları hardan gəlir? London əmlak bazarından, Dubai mülklərindən, eyni zamanda digər ölkələrdən və offshore zonalarda qurulmuş şirkətlərdən. Yəni bu onu göstərir ki, ciddi şəkildə Azərbaycanda həm də korrupsiya var. Bu korrupsiya onsuz da imkan verməyəcək ki, qiymətləri nə qədər qaldırsalar da hansısa bir effekt əldə edilsin. Çünki korrupsiya onsuz da bu artan qiymətlərdən yığılan, yaranan əlavə dəyərin hamısının oğurluğa getməsinə şərait yaradır. Yəni, Azəri qaza nə qədər pul ödəsək də yenə deyəcəklər ki, Azəri qaz zərərlə işləyir. Azəri qaz bilirsiniz, Sokarın müəssisəsidir. Sokarın nəzdində fəaliyyət göstərir. Və mən dəfələrlə demişəm, ilk dəfə səhv eləmirəmsə Kanal 13-ün elə tribunasından demişdim ki, əgər Azərbaycan Dövlət Neft Şirkətində hər hansı bir struktur islahatları, ciddi, köklü dəyişikliklər baş verməsə, bu şirkət 2022 ən gec 2023-cü ildə batacaq. Çünki o qədər borc götürüblər ki, demişdiniz, o qədər xaricdən kredit alıblar ki, indi xalqın hesabına borclar ödəmək istəyirlər, o kreditləri ödəmək istəyirlər. Xalq özü borc götürür, gedir qaz pulunu ödəyir. Bunlar da xalqın borcu hesabına ödənilmiş qaz pulunu ya mənimsəyirlər korrupsiya nəticəsində, səssiz olaraq Dubai mülkündən gəlir, London əmlak bazarından gəlir, ya da ki, xaricilərdən götürdükləri kreditlərin əvəzinə onlara borcu qaytarmaq adı ilə ödəyirlər.